Milli məclisin pae sessiyası üzrə növbəti plenar iclasa başlayıb. Parlament adından müstəqilliyin bərpası günü münasibətilə Prezident İlham Əliyevə və Birinci xanım Meyrəbân Əliyevaya təbrik məktubu ünvanlanıb. Sahibə Qafarovanın sədrliyi ilə keçirilən toplantının gündəliyinə 15 məsələnin müzakirəsi daxil edilib. Bununla əlaqədar daha ətraflı məlumatı bizimlə birbaşa bağlantıda Zeynəb Nadirova çatdıracaq. Zeynəb salam, hər vaxtınız xeyirli olsun. Müzakirə mövzularında nələr daxildi? Bunu sizdən eşitmək Salam Günel, hər vaxtın xeyr olsun. Bəli, bu gün Milli Məclisin növbəti plenar iclası baş tutub və İcrasın gündəliyinə 15 məsələ daxil olub. Milli Məclisin sədri Sahibə Qafarova Milli Məclisi iclasını açıq elan elleyərək elə gündəlikdə olan məsələləri açıqlayıb və bir neçə gündü bələdiyyələrlə bağlı müzakirələr gedir ki, bələdiyyələrin statusunun qəbul edilməsi və eyni zamanda bələdiyyələrin birləşdirilməsi, ayrılması və ləğv olunması ilə bağlı qanunda dəyişiklik edilməsi nəzərdə tutulmuşdu gündəlikdə olan məsələlərdən biri və digər məsələ isə son zamanlar bilirik ki, cərmələrlə bağlı yeni tə piklər var. Elə bu baxımdan da həm Cinayət Məcəlləsinin, hə, həm də İnzibati ə, Xətalar Məcəlləsi ilə bağlı olan qanunda dəyişiklik edilməsi nəzərdə tutulmuşdur. Hansı ki, yeni cərmələrin əlavə edilməsi ilə bağlı və digər məsələlər də var idi. Təbii ki, onları da izləyicilərin diqqətinə çatdırım. Biliriki, bəşəriyyəti narahat edən yaşlılıq problemi də elə bununla bağlı da COP29-da ölkələr bir-araya gələcəyi Azərbaycanda. Yəni ətraf mühitin qorunması, heyvanların qorunması, yaşlılıqların qorunması ilə bağlı qanunda dəyişiklik edilməsi nəzərdə tutulmuşdu və eyni məsələ digər məsələlər isə insan sağlamlığı haqqında burada qeyd eləyim ki, tipi sortlanan bağlı qanunda dəyişiklik edilməsi nəzərdə tutulmuşdu. Digər məsələlər isə silahlı qüvələrlə bağlı qanunda dəyişiklik edilməsi və hərbi ə, təlim keçmə ilə bağlı qanunda dəyişiklik edilməsi və digər məsələ isə turizm sahəsi haqqında qanun ki var, onunla bağlı dəyişiklik edilməsi və ə, plenar iclas hələ ki davam edir. İlkin açıqlanan məlumatları da izləyicilərin diqqətinə çatdırım. Artıq bələdiyyələrin statusu haqqında qanunda dəyişiklik edilməsi ilə bağlı müzakirə ilk oxunuşda qəbul olunub və vurğulanıb ki, bələdiyyə, bələdiyyə iclası ilə bağlı, yəni bələdiyyələrin seçilməsi ilə bağlı ə, seçki prosesindən 5 gün sonra artıq mərkəzi seçki komissiyası yekun məlumatları açıqlayacaq. Bundan sonra bələdiyyənin sədri seçilənə qədər bələdiyyə üzvü olan ən yaşlı şəxs sədrlik edəcək və bununla yanaşı digər məlumat isə artıq həmin sədrlik eliyən şəxs üzvlərin açıqlayacaq bələdiyyə üzvlərini və onun açıqladığı həmin şəxslərin adı ilə artıq üzvlər bəlli olacaq. Digər məsələ isə bələdiyyə bələdiyyələrə üzv seçilən şəxslərin siyasət həsub təsdiqlənənə qədər artıq bu üzvlər nəzərdə olacaq. Təbii ki, nəzərdə tutulur ki, milli, ə, elə bələdiyyələr bələdiyyə seçkisinin keçiriləndən sonra artıq həmin üzvlər daha dəqiq olacaq və digər məsələ isə bələdiyyənin sədri gizli və açıq şəkildə seçiləcək və ən çox səs toplayan bələdiyyə üzvləri tərəfindən hansı ki, siyahıda olan insanların hansı şəxslərin adı var, həmin şəxslər tərəfindən hansı ə, şəxsət daha çox səs veriləcəksə o da bələdiyyənin sədri seçiləcək. Eyni zamanda digər bir məsələyə də toxunulub, zibilliklərlə bağlı, yəni zibil qutularının atılması ilə bağlı komitə sədri, daha dəqiq desək, regional məsələlər komitəsinin sədri Ciavuş Novruzov bununla bağlı açıqlama verib və qeyd elir ki, əsasən insanlar düşünürlər ki, bə zibillərin atılması ilə bağlı bələdiyyələr bələdiyyə əsas məsuliyyəti daşıyır, amma bu belə deyil. Xüsusi şirkətlər tərəfindən adətən bu iş görülür, yəni pul verilərək, amma insanlar bələdiyyələrin üstünə yığır ki, yəni təmizlik işinə baxılmır, amma bələdiyyələr baxmır və biz istərdik ki, bu səlahiyyət də bələdiyyələrə verilsin, yəni zibillərin atılması ilə bağlı. Bəli, müzakirəyə çıxarılan məsələlər 15 məsələ və eyni zamanda hansı qəbul olunub və hansı təkliflər olub, bununla bağlı ilkin çan detalları izləyicilərin diqqətinə çatdırdıq. Təbii ki, iclas davam edir. IRB 24-ün əfrində mütəmadi olaraq elə iclasla bağlı son detalları da izləyicilərimiz öyrənə biləcəklər. Məndən isə hələlik bu qədər. Söz yenidən günel səndə. Təşəkkürlər Zeynəb, ətraflı məlumat verdiyin üçün bir daha nəzərinizə çatdırım ki, bizimlə canlı bağlantıda əməkdaşımız Zeynəb Nadirova idi. Davam edirik. Bu